Herkese selamlar dostlar. Bugün yeni bir hesap videosuyla karşınızdayım. Video keçməzdən öncə kanala abunə olub, videoda like atmayı unutmasanız çox sevinərəm. İndi isə yavaşdan hesabın tanıtımına keçək. Uşaqlar, bu arada 200 abunə olduq. Ona görə də bu videonun başlığına 200 abunəyə özəl yazacağam. İndi isə heç çox uzatmadan hesabı tanıtmağa keçək. İlk başda bir də S2000, S2000-imiz var belə. Yəni hesab elə də yaxşı bir hesab deyil. Yəni pis də deyil, ortalama bir hesabdır. Yəni cisimlərdə belədir, qəşəngdir, normal. 6K-da coin var, onu da saxladım ki, nə istəyirsiniz alarsınız, 50 milyon pul da var hesabda. Onun üçün yəni nə çox pisdir, nə yaxşı. Yəni cisimlərdə gördüyünüz kimi belədir. Elə də pis deyil, yəni yaxşıdır. Bu arada bundan sonra bütün videoları belə danışaraq çəkəcəm, bütün hesab videolarını. Çünki mahnı ilə çəkəndə o 4000 saata getmir elə bir ki, 4000 saat yığmalıyam. Amma mahnılı videolar atanda sayılmır. Ona görə öz səsimlə çəkəcəm videoları. Belə bir dənə Mercedesimiz var. Sonra bir dənə daha sarı Mercedes. Bu Ferris'dir bu arada. Sonra belə Mustang var bir dənə. Mercedes var. Avtobusumuz var belə. Ya pulsuz verirəm də, bedava verirəm, nə istəyir ki, beleş. Bir dənə F90-ımız var belə qəşəng. Mercedes. Sonra belə Jeep. Bir dənə daha Mercedes. Üstünə Galaxy var. Bu markasının deyəsən Dodge Viper olmalıdır bu. Da Audi, Jeep, bir dənə daha Qaliq və son olaraq bir dənə Jeep. Videomuz bu qədərdir uşaqlar. Like atıb abunə olmayı unutmayın. Sağ olun.